Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin vətən müharibəsində 2783 nəfər şəhid olmuş. Silahlı qüvvələrimizin hərbi qulluqçuları barədə 3 dekabr 2020-ci il tarixli məlumatına əlavə olaraq bildiririk ki, bu günədək 2723 şəhidimiz dəfn edilmişdir. Dəfn edilmiş şəhidlərimizin foto şəkilləri, adları, soyadları, hərbi rütbəsi və doğum tarixi haqqında məlumat təqdim olunur. İtkin düşmüş hesab olunan hərbi qulluqçuların tapılması və şəxsiyyətin müəyyən olunmayan şəxslərin identifikasiyası üzrə işlər davam etdirilir. Ölkə ictimaiyyətinə bu barədə mütəmadə əsasda məlumat veriləcəkdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin ruhu qarşısında baş əyirik. Laçın rayon icra hakimiyyəti əhalinin siyahıya alınmasına başlayıb. Yeni Sabah az xəbər verir ki, bu barədə icra hakimiyyətindən məlumat verilib. Məlumatda bildirilir ki, icra hakimiyyəti hazırda Laçın rayon sakinlərinin hansı ərazidə və hansı şəraitdə məskunlaşdığını araşdırır. Qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi ilə birlikdə Laçın sakinlərinin sayı və yaşayış yeri dəqiqləşdirilir. Müəyyənləşdiririk ki, hazırda hər kənddə neçə ailə var və harada yaşayır. Hazırda rayon polis şöbəsi işğaldan azad olunan əraziyə köçürülüb. Postlar müəyyənləşdirilir. İcra hakimiyyətindən qeyd ediblər ki, artıq Laçın şəhərinin girişi üçün xüsusi lövhə də hazırlanıb. Yaxın günlərdə lövhə Laçın şəhərinin girişində Laçın dəhlizində yerləşdiriləcək. Ermənistan Vladimir Putindən Ermənistanla Azərbaycan arasındakı sərhədin demarkasiyası prosesini dəstəkləməsini istəyib. Yeni Sabah az xəbər verir ki, Rusiya mediasına istinadən xəbər verir ki, müvafiq məktubla Rusiya liderinə erməni həmkarı Armin Sarkisyan müraciət edib. Ermənistan prezidenti demarkasiya ilə bağlı tərəflər arasında yeni mübahisələrin yaranması baxımından potensial təhlükə olduğunu bildirib. Azərbaycan əskəri Əsgəranın mərkəzində sərbəst hərəkət edir. Yeni Sabah az xəbər verir ki, bu barədə Əsgəran icmasının rəhbəri Hayk Şimiryan deyib. Onun sözlərinə görə Azərbaycan əskərləri Əsgəran mərkəzindən 1 kilometr kənardadır. Onlar mərkəzdə mağazalara gəlir, sərbəst şəkildə alver edir. Qeyd edək ki, Əsgəran Xocalının qəsəbəsidir. Ermənilər Əsgərana şəhər desələr də, Azərbaycanın inzibati ərazi bölgüsündə bu adda şəhər yoxdur. Keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin tərkibində Əsgəran rayonu mövcud olub. Lakin bu rayon 1991-ci il 26 noyabrda ləğv edilərək Xocalı rayonunun tərkibinə verilib. Bundan əvvəl ermənilər Azərbaycan əskərinin Xankəndində sərbəst gəzdiyi, mağazalardan alver etdiyi haqda məlumatlar yaymışdı. Ermənilər bunu təəccüblə dilə gətirsələr də, burada qeyri-adi heç nə yoxdur. Çünki Azərbaycanın ərazi bütövlüyü bərpa olunub və adı çəkilən ərazilərdə ermənilər yaşasa da Azərbaycana məxsusdur. PKK-YPG-nin bir qolu kimi fəaliyyət göstərən və özlərini erməni taburu adlandıran terrorçular Qarabağdakı məğlubiyyətdən sonra Suriyaya geri qayıdıblar. Məğlubiyyəti həzm edə bilməyən terrorçuların Türkiyə, Rusiya və Azərbaycanda mülki insanlara qarşı terror aktları hazırladığı iddia edilib. Qruplaşma Bəşər Əsəd rejiminin nəzarətində olan bölgələrdə sərbəst hərəkət edir. Telegraf.com xəbər verir ki, bu barədə Türkiyədə nəşr olunan Yeni Şafaq qəzeti yazıb. Mənbə qeyd edir ki, 2019-cu ildə PKK, PYD, YPG terror təşkilatının erməni muzlularından formalaşdırılan taboru məğlubiyyətin əsas səbəbi kimi gördükləri Rusiya, Türkiyə və Azərbaycanda dinc insanlara qarşı canlı bomba hücumları həyata keçirməyi planlaşdırdığı bildirilib. Təhlükəsizlik mənbələrinə verilən məlumata görə, taborun üzvləri arasında Ermənistan ordusundan olan generallar da var.
Suriye Demokratik Qüvvələri daxilində fəaliyyət göstərən Qondarma Erməni taboru Qarabağda atəşkəs elan edildikdən sonra Suriyaya qayıdıb. Bölgədəki mənbələr Suriye rejimi ilə yaxın əlaqələri olan taborun rejimi nəzarətindəki bölgələrdə rahat hərəkət etdiyi və fəaliyyət planlarını orada həyata keçirdiyi barədə məlumat yayıb. Əldə edilən məlumata görə Ermənistanın Dağlıq Qarabağdakı ağır məğlubiyyətindən sonra PKK ilə əlaqədə olan erməni qrupları səsküylü fəaliyyət planlarına keçiblər. Regional qaynaqlar erməni taborunun Türkiyə, Azərbaycan və Rusiyanın məğlubiyyətindən məsul gördüyünü, mülki hədəflərə istiqamətli canlı bomba hücumları həyata keçirməyə planlaşdırdıqları barədə məlumat əldə etdiyini bildiriblər. Nəşr xatırladır ki, ötən il Təltemirdə qurulan 30-40 nəfərli terror qrupu İŞİD tərəfindən öldürülən erməni terrorçu Nüvar Ozanyanın adını daşıyır. Müxtəlif ölkələrdə yaşayan ermənilərdən və Ermənistan vətəndaşlarından ibarət Nüvar Ozanyan SDQ daxilində fəaliyyət göstərir. Rəhbərləri arasında hələ də Ermənistan ordusunda çalışan erməni hərbiçiləri var. Bugünə qədər əsasən Suriyada fəaliyyət göstərən qruplaşma PKK-PYD-YPG liderləri tərəfindən Azərbaycan və Ermənistan arasında münaqişədə iştirak etmək üçün Qarabağa göndərilmişdi. Bugün mülki geyimli azərbaycanlı hərbiçilərin Vardenisdəki restoranların birində nahar etdikləri barədə müxtəlif mənbələrdən məlumat alırıq. Ox24.com-un məlumatına görə, bunu Çiçəklənən Ermənistan Partiyasından olan millət vəkili İveta Tonayan Ermənistan Milli Məclisinin iclasında bəyan edib. Onun sözlərinə görə, eyni mənbələr Azərbaycan əskərlərinin Vardenisi mağazalarında alış-veriş etdiklərini bildirmişlər. Millət vəkili bildirib ki, Azərbaycan hərbiçiləri özlərini olduqca sərbəst hiss edir. Sosial şəbəkələrdə yeni video görüntü yayılıb. Ox24.com xəbər verir ki, işğaldan azad olunan Laçın şəhərində xidmət aparan Azərbaycan əskərləri erməni əskərləri ilə rastlaşıb. Meşənin ortasından keçən yolda qarşılaşan əskərlər özlərini itiriblər. Bu zaman erməni hərbiçiləri qorxaraq meşəyə girib. Həmin anları təqdim edirik. Ermənilər. Bu da bizim cəngavərlər. Bu da bizim cəngavərlər. Torpağıma, bəldiyə salam göndərirəm, Qarəsli kəndinə. Kim ki bizə dəstək... Oradan Şalaxıya salam göndərirəm. Başıya. Kim ki bizə... Salam aleyküm, hər kəsə. Şamaxıya alamadın səndən. Azərbaycan topatçılardır. Vazgenlər bülər. Baxıda, rekamanı, qaxtılar. İti qovan kimi qovmuşuq, iti qovan kimi. Kim ki bizə dəstək olub, Allah onun qanını sağ olun. Amin. Allah xalqımızı, ordumuzu qorusun. Amin. Axırı ki, analarımızın gözü yaşlı qalmadı. Torpağımızı aldı, şükür Allah'ın. Alnımızdan, alnımızı təmizlədik. Bəli. Kişi kimi təmizlədik. Alnımız asıb... Məhvəli təmizlədik. Nə nişangaha gəlir? Nə nişangaha gəlir? Dost deyiblər atmayın da. Ali başkomandanın dediyi kimi. Ha, qaçırlar, doşan yığını bu ləd. Laçın rayonunun ərazisində yerləşdiriləcək rayonun adı yazılmış lövhə hazırlanıb. Yeni Sabah az xəbər verir ki, lövhə rayonun hüdudlarında yerləşdiriləcək. Qeyd edək ki, Erməni Silahlı Birləşmələri 1992-ci il mayın 18-də Laçın rayonunu işğal edib. Azərbaycan Prezidenti İlham Əliyev, Ermənistan Baş Naziri Nikol Paşinyan və Rusiya Prezidenti Vladimir Putinin bu ilin noyabrın 10-da imzaladıqları birgə bəyanata əsasən Laçın rayonu dekabrın 1-də Azərbaycana qaytarılıb. Bununla da rayonun 28 il, 6 ay, 12 gün davam edən işğalına son qoyulub. Tank
Rusçu Mahe Mamedov Samir Eldənizoğlu 44 günlük vətən müharibəmizdə qəhrəmanlıq nümayiş etdirən hərbiçilərimizdən biridir. Big.az Sabah Azəsindən xəbər verir ki, Samir 1993-cü il noyabrın 10-da Ağcabədi rayonunda anadan olub. Füzuli, Cəbrayıl, Hadrut istiqamətlərində gedən döyüşlər zamanı 2 dəfə yaralanıb. Müharibənin ilk günlərində yaralandıqdan sonra xəstəxanaya yerləşdirilib. Xəstəxanada çox qalmaq istəmədiyini bildirən Samir təkid edərək qısa müddətdə yenidən cəbhəyə qayıdıb. Bu dəfə isə onun idarə etdiyi tank minaya düşərək partlayıb. Partlayışdan sonra 20 gün koma vəziyyətində qalan hərbiçimiz bu günlərdə möcüzəvi şəkildə ayılıb. Hazırda Samirin müalicəsi Bakıda davam etdirilir. Azerforum.com xəbər verir ki, Prezident İlham Əliyev övladlığa götürmə sahəsində idarəetmənin təkmilləşdirilməsi ilə bağlı tədbirlər haqqında fərman imzalayıb. Fərmanda deyilir: Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq övladlığa götürmə sahəsində idarəetmənin təkmilləşdirilməsi ilə bağlı tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin 2018-ci il 10 dekabr tarixli 393 nömrəli fərmanının icrası ilə əlaqədar qərar alıram. 1-ci. Valideyn himayəsindən məhrum olmuş uşaqlar və övladlığa götürmə alt sisteminə inteqrasiya olunacaq dövlət orqanlarının və digər aidiyyatı qurumların informasiya sistemlərinin və ehtiyatlarının siyasi təsdiq edilsin. 2-ci. Bu fərmanın 1-ci hissəsi ilə təsdiq edilən siyahıda nəzərdə tutulan informasiya sistemlərinin və ehtiyatlarının sahibləri və ya operatorlara həmin informasiya sistemlərinin və ehtiyatlarının valideyn himayəsindən məhrum olmuş uşaqlar və övladlığa götürmə alt sistemi inteqrasiyası zamanı Azərbaycan Respublikası Prezidentinin 2018-ci il 12 sentyabr tarixli 263 nömrəli fərmanı ilə təsdiq edilmiş dövlət informasiya ehtiyatları və sistemlərinin formalaşdırılması, aparılması, inteqrasiyası və arxivləşdirilməsi qaydalarının tələblərini nəzərə alsınlar. 3-cü. Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi, Dövlət İnformasiya Ehtiyatları və Sistemlərinin formalaşdırılması, aparılması, inteqrasiyası və arxivləşdirilməsi qaydalarının təsdiq edilməsi və elektron hökumətlə bağlı bəzi tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin 2018-ci il 12 sentyabr tarixli 263 nömrəli fərmanına uyğun olaraq valideyn himayəsindən məhrum olmuş uşaqlar və övladlığa götürmə alt sisteminin bu fərmanı birinci hissəsi ilə təsdiq edilən siyahıda nəzərdə tutulan informasiya sistemləri və ehtiyatları ilə əlaqələndirilməsini elektron hökumət informasiya sistemi vasitəsilə təmin etsin.